Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Rusiya Ukrayna ilə sərhədə qoşun yığmağa davam edir. Report unvanı istinadən xəbər verir ki, bunu ABŞ kəşfiyyatındakı mənbələr bildirib. Məlumata görə Kreml ABŞ prezidenti Joseph Bidenin xəbərdarlıqlarından nəticə çıxarmayıb son günlər sərhəd bölgəsinə çox sayda hərbi qulluqçu göndərilib mənbələr qurulub.